Mənim Göcə rayonunun Molla Cəlil kənd sakini Əhmədov Sabuhi Hələsəv oğludur. Mən üzümü tutub yuxarı qurumlardan müraciət eləmək istəyirəm. Biz Göcə rayonunun dəfələrdən Göcə rayonunun icra hakimiyyətinin qabılında olsaq da bizi icra hakimiyyəti yoxdur burada deyib qabılına salmayıblar. Biz hal-hazırda 5-ci gün dünə yoxsa ayın icra hakimiyyətində olmuşuq. Bizi orada xoş sifətdən qarşılamadılar. Bizə sağ olsun ulu öndərimiz bizə bu torpaq sahələri bizə verib getməyimizdə nə yolumuz var, nə suvarlanmağa var, suyumuz var. Bizim kəndin əsas bir nümrəli problemimiz sudur. Bağımızda nə ağacımız var, nə heyvanımız suçməyə suyumuz var. Kətdə 4 dənə artıcan olubdur. Hal-hazırda ikisini zadı durur. Əlamətlərindən qalıbdır. Sağ olsun prezidentimiz. Milyonlardan vəsait ayırıb biz iki kətçilərə, bizim yaşayışımız üçün, bizim dolanışımız üçün. 10 dənə artıcan alıbdır. Biz 5 ildir şikayət edirik. Hansı qurumlara şikayət edirsiniz? Biz etmişik Belarus ədalətinə, birinci növbədə icra başçısına. Hətta prezidentimizə də yazmışıq, yaxın ki, məhsullarımız yev çatmayıbdır. Yəni, bizim fikrimiz budur ki, bizim hökumətimiz aydığı artizandan bizi suyla təmin eləsinlər. Bizim suy problemimiz var, qadınam. Bu problem kənd yaranandan. Bizim suyumuz olub, Sovet hökumətinin vaxtında, axar suyumuz olub Gəncə çayından. Suyumuzun, arxımızın üstündə evlər tikilib, dağılıbdır. İndi bizə artizan lazımdır. Bizə su, nə qarir qalsın, bizə su versin. Biz başqa işləri istəmirik hükumətdən. Bizim dolanışıqımız üçün. Bir də bizə verilən buslar torpaqlarının yolumuz yoxdur. Əgər imkan varsa, spisat olunmuş bizə vartolot versin. Bununla bağlı dəfələrdən Ədliyyə Nazirinə də yazmışıq, İcra Hakimiyyətinə yazmışıq, dəfələrdən yazmışıq. Deyirlər ki, müvəqqəti, silahat torpaqla gedən yolda toylar tikilib. Ev tikilib, sizdən xaric edirik, bizə yol, iç növbədə. Əgər yol yoxdursa, bizə spisat olunmuş vartolot versinlər. Valla Allahın da olsun, bil Allah'a şükür, indi yağış yağıbdır, təmiyyədir. İndi nə olacaq, olacaq, çəkin, baxın, yolumuz yoxdur. Texnika necə girir bu? Texnika internetdən girirdi, qadınam, indi əkilib, hər yer əkindir. Yəni, başdan qadınanım. Qonşu ilə çəpərdir. Qonşu qoymasa keçməyə yolumuz yoxdur. Bizim alafımız var. Bunu əkirik ki, bunun alafını, bəhrəsini görək, yolumuz yoxdur. Peynimiz, zivilimiz hamısı qalıb burada. Valla, biz gündə yaşayırıq. Bizə heç bir qrup köməli eləmir. Bura Göygöl rayonunun Molla Cəlil kəndi. Bizə Heydər babamız verdiyi pay torpaqlarının qabaqlarında öyk tikilib. Neçə ildir əziyyət çəkirik, yolumuz yoxdur sahəmizə getməyə. Xaric edirəm, prezidentimizdən kömək istəyirik. Gedirik, bizə deyir, gedin, tapın zimlə ətirin, yoxdur buranın zimləsi. Elə, bura verilənlən, bura verilənlən, baba hər yer zəft olunub belə, qabağından dam tikilib, gəl odamı da çəkirdiniz. O xarici yolunda qabağından torpaq veriblər, öy tikilib. Bizə yol yoxdur, xaric edirəm, texnikanı getirməyə yolumuz yoxdur. Qaldı bir də artizan, sağ olsun prezidentimizi, bizə su ayırıb, rayonlara ki vurulsun. Samahoz su çıxır dərədən, kətdə nağdı, bu dəqə iki dənə artizan var, bir işləyir, bir də samahoz çıxır, qırılıb. Xaric edirəm, bizə kömək eləsin, bu təzərbatımızı suluyaq, kəndimizi suluyaq. Ağaçlarımız yanır, xaric edirəm, bizə kömək eləsin, Mehriban xanımdan, İlham Əliyevdən, xaric edirəm, bizə kömək eləsin. İcra başçısına da etmişəm, özü yox idi, mavinlər deyir, hara yerdi, git, bizlik dök, biz kiməyiz də köməyimizi. Su idarəsini etmişik, deyir, artizanlar paylanıb, sizin yerdə su yoxdur. Xaric edirəm, kəmsiyə istəyirəm, su yoxdursa, gəlin görün. Niyə samahoz su çıxır oradan? Bu kəndi böyründən. Artizanı olub, tokuda yoxdur, samahoz su çıxır. 4 dənə bu kənddə artizan olub. Xalç cəbhəsinin vaxtında dağılıb, indi onu bərf eləmirlər, nə kəndi artizan vurmurlar. Bura heyvandarı savxozudur, kənddir. Malla, qoyla, işmək, suyun açı.
Şimay suyunu deriz su, hayvan suyuyla. Saatle verirler. Madem Cöcöl'de su azalıp, suyu su kıttıkıdı, su yoktu. Bu yağışlar, bu karlar, Cöcöl'ün başına bu ne demekti? Bizi başımıza oynatırlar. Rezidentimiz sağ olsun. Ben danışacağım, siz danışacağım. He, çetlere ağzımı yere su çeksinler. En vacip bu kendin suyu yoktu. 15 kilometrelik köhne durba, kırık çürük durba. Gence çayından su çekipler neçe ildir. Biz ondan istifade edebilmirik. Gelmir. Getiren yoktu. Gelmir. Kırılıptı. Şimdi hayş eliyirem. Minnet eliyirem. Cemaat adından ki bu kendine gelsin. Artıdan lazımdır. Artıdan çeksinler. Kehriz vurlasını kehriz vurursunlar. Veyahut da haradansa bu kendi suyla temin eləsinler. Biz bahçelerimizden, hayatiyanı sahelerimizden istifade edebilmirik. Göy almağa şehre girersen gerek. Ben Niyazov Sakir Xəlloğlu, Göygöl rayonu Molla Cəlli kəndində yaşayarak. Xahiş eləm arkamızda quruyan, üstünlə quruyan ağaçları çekin bak. O ağaçlar üstünlə quruyubdur. Bak bak bak. O gazların yanındaki ağaçlar suyundan kurur. Suyumuz yoktu. Demiye. Yağanda ya bitir, yağmasa da bitmir. Şimdi yolumuz da yoktu. Bu ekini traktör gelip ekmeğe yol yoktu. Kombayn gelip nereden gelsin bu takılı pişin. Esas istediğimiz sudu burada. Texnika gelmek için sahaya texnika yol istedik.